xeyir olsun, hörmətli tamaşaçılar. ITV Xəbərin saat 12 olan buraxılışını təqdim edirik. Studiyada İlnarə Məmmədlidə əvvəlcə anonsları təqdim edək. Adrut qəsəbəsinin azad edilməsindən 2 il ötür. Azadlıqda olan qəsəbədən ITV Xəbərin reportajı. 44 günlük vətən müharibəsinin 13-cü günü. Bugün hansı hadisələrlə yadda qaldı? Ermənistanın insanlıq əleyhinə cinayətlərinin daha bir sübutu. Qəbirsanlıqda mülki əhaliyə qarşı mina tələsi. Zaporojye şəhərinə indirilən yeni zərbələrdə ondan çox insan həyatını itirdi. Şimali Koreya Yapon dənizi istiqamətində növbəti ballistik raket buraxdı. İndi isə daha ətraflı. İkinci Qarabağ müharibəsində Ermənistan üçün 9-15 oktyabr tarixi ən utanc verici dövrdür. Hadrutun və Cənub istiqaməti üzrə müdafiə cavabdeh diviziyanın qərərgahının ələ keçirilməsi, mindən çox itki, 3000-dən çox fərari. Əməkdaşımız Şöhrət Eyvazov azad edilməsinin ikinci il dönümündə gərgin döyüşlərin iştirakçıları ilə erməni ordusunu sarsıdan igidlərlə birlikdə Hadrutda olub. 2020-ci il oktyabrın 4-də Cəbrayılın azad edilməsi cənub istiqamətində cəbhə xəttinin genişlənməsinə səbəb oldu. Lakin Ermənistan Hadrutda möhkəm müdafiə olunacağına ümidli idi. Çünki düşmən tabeliyindəki 4 alayı olan 18-ci motatıcı diviziyasının qərargahı məhz Hadrutda yerləşirdi. Üstəlik reliefin dağlı olması bu ərazidə hücumu bir qədər də çətinləşdirirdi. Lakin gücünü şəxsi heyətin vətənpərvərliyindən və peşəkarlığından alan Azərbaycan ordusu qələbə əzmi ilə irəliləyib istənilən çətinliyi dəf edirdi. Cəbrayıl istiqamətində komandir heyətlərimizə tapşırıq gəldi. Hadrut qəsəbəsinə daxil olmalıyıq ki, düşmən azad etmək üçün bayrağımızı, üçrəyli bayrağımızı taxaq, üçrəyli bayrağımız dalğalansın. Və irəlilədik, yüksək təpənin üstündə gördük düşmənin canlı qüvvəsi və maşınları. Hərəkətdədir. Biz onların avtomobillərini busquya salaraq, bir avtomobillərini sıradan çıxardıq və iki maşın şəxsiyyətlə çay yataqlarına, meşələrə dolaraq onları orada yerindəcə məhv elədik. Pərən-pərən düşən erməni hərbçiləri bir neçə dəfə işğalçı ordularının ruh yüksəliyini artırmaq istədilər. Hətta Hadrutda darmadağın edildiklərini var qüvvələri ilə gizlətməyə də çalışdılar. Azərbaycan ordusunun koordinasiyalı və qətiyyətli hücumu nəticəsində oktyabrın 9-undan Hadrutda Azərbaycan bayrağı dalğalanmağa başladı. Lakin Ermənistan bu həqiqətlə barışmaq istəmədi və bir neçə dəfə Hadrutu geri almaq üçün əks hücum cəhdləri elədi. Hər dəfə də çox itki verərək geri çəkildi. Oktyabrın 9-undan 15-inə qədər olan dövr Ermənistan ordusunun ən çox itki verdiyi həftədir. Ən çox fərarilik də elə bu müddətdə müşahidə olundu. Düşmənin canlı qüvvəsi bizdən üzbəüz gələ bilmirdi. Silahlarını atırdılar, təchizatın çıxardıb qaçırdılar, tez qaçıb çıxarlar buradan. Və biz bunları o istiqamətdən çıxartdıq, döyüşə-döyüşə bizdən elə qarşımıza qaçırdılar. Hadrut haqqında onu da deyə bilərəm ki, Hadrutu düşmən vermək istəmirdi. Yəni neçə dəfə də bunu cəhd elədi ki, Hadrutu geri qaytarsınlar. Bizim ayaq sağlığımız nəticəsində, qurduğumuz müdafiə nəticəsində yəni biz bunu vermədik. İki il keçməsinə baxmayaraq Hadrut əməliyyatının bir çox detalları hələ də açıqlanmır. Məlum olan isə Hadrut zəfərinin hərb tarixinə müasir müharibə örnəyi kimi yazılmasıdır. Qarabağ üzüyünün mirvarisi sayılan Hadrutun azad edilməsindən 2 il keçir. Qərnələr, əsrlər keçəcək. Azərbaycan əskərinin Hadrutu və digər ərazilərimizi azad edərkən göstərdiyi qəhrəmanlıqlar isə unudulmayacaq. Şöhrət Eyvazov, Vüsal Quliyev, ITV Xəbər, Hadrut. Bəli, sujetdən də göründüyü kimi vətən müharibəsində 9 oktyabr tarixi əlamətdar hadisə ilə yadda qalıb. Azərbaycan ordusu müharibənin 13-cü günü düşmənə sarsıdıcı zərbə vurmaqda davam etdi. 2 il bundan öncə məhz bugün daha hansı hadisələrlə yadda qaldı? Növbəti sujetimiz bu barədədir. Döyüşlərin obyektiv müşahidə mənzərəsi var və istənilən hərbi mütəxəssis görə bilər ki, bugün Azərbaycan ordusu döyüş meydanında qələbə əldə edib. Paşinyan dünya liderlərinin sözünün əsl mənasında zəhləsini tökməklə məşğuldur. Putin, Macron. Nəticə isə budur ki, onu heç kim ciddiyə almır. Düşmən ölkənin rəhbərliyi
tamamilə özünü itirmiş vəziyyətdədir. Müxtəlif ölkələrə, müxtəlif ölkələrin dövlət hökumət başçılarına müntəzəm olaraq zəng edir. Dəfələrlə, gündə bir neçə dəfə yardım istəyir, imdad diləyir, yalvarır, onların ayağının altına yıxılır, özünü alçaldır ki, gəlin bizi xilas edin. Onların xilasının yeganə yoludur ki, torpaqlarımızdan çıxsınlar. Azərbaycan əskərinin qarşısında dayanmağa gücü qalmayan düşmən hərbi texnikanı atıb qaçmağa davam edir. Əldə olunan qənimətləri Azərbaycan əskəri zəfər rənginə boyuyor. Hadrut qəsəbəsi, Çaylı kəndi, Yuxarı Güzlək kəndi, Görəzilli kəndi, Qışlaq kəndi, Qaracalı kəndi, Əfəndilər kəndi, Süleymanlı kəndi, Sur kəndi. Hadrutun işğaldan azad olunmasından dərhal sonra Putin Azərbaycan və Ermənistan XİN başçılarını Moskvaya dəvət edir. Rəsmi Bakı və İrəvan Moskvada məsləhətləşmələrdə iştirak edəcəyini təsdiqləyir. Xarici İşlər Nazirlərinin görüşünə təxminən bir saata dək vaxt qalmış ermənilər Mingəçevir, Bərdə, Ağdam, Ağcabədini atəşə tutur. Anlaşılan odur ki, Ermənistan Azərbaycanı açıq provokasiyaya cəlb edir. Görüş baş tutur. Təbii ki, bütün Azərbaycanın ürəyi o masada döyünür. 11 saatlik görüşün başa çatma tarixi isə növbəti günə təsadüf edir. Azərbaycan ərazisinin işğalı zamanı apardığı aqressiv müharibə və soyqırım siyasətini, habelə açıq-aşkar hərbi cinayətlərini görməzdən gələn Ermənistan, xarici havadarlarının dəstəyinə güvənərək yenidən cəfakeş etnos yaylığını əlinə alaraq hönkürtülü ağlaşma qurub. Halbuki hər ötən gün Ermənistanın hərbi və eks-siyasi rəhbərliyinin qanlı cinayətləri aşkara çıxır və bu qara siyahı yeni, sarsılmaz sübutlarla tarixin yaddaşına həkk olunur. Çəkiliş qrupumuz Kəlbəcərin Zar kəndində mənfur düşmənin növbəti cinayətlərinə şahid olub. Sujetə baxaq. 2020-ci ilin üç tərəfli atəşkəs sazişinin müddəalarına əsasən, erməni işğalçıları Kəlbəcər rayonunu 15 noyabra qədər tərk etməli idi. Amma proses süni olaraq uzadıldığından bu müddət 25 noyabra qədər uzadılmış və bu zaman ərzində düşmən rayon infrastrukturuna maksimal dərəcədə ziyan vurmağa imkan tapmışdı. Ermənilərin fikrincə, torpağına həsrət qalan xalqımız ilk növbədə dədə-baba ocağının qalıqlarını və təbii ki, qəbristanlıqları ziyarət etməli və məhz burada mina terrorunun qurbanına çevrilməli idi. Hal-hazırda bizim çəkiliş qrupu Kəlbəcər rayonunun Zar kəndinin inzibati ərazisindədir və bu dəhliz bizim istehkamçılar tərəfindən çəkiliş qrupumuz üçün açılıb ki, biz sizə erməni vandalizmin, erməni terrorizminin daha bir nümunəsini nümayiş etdirə bilək. Gördüyünüz kimi ayaqlarımızın demək olar ki altında PMN 1 markalı piyada əleyhinə minalardır. Mənfur düşmən ərazilərimizi tərk edərkən nəinki qəbir daşlarını təpiklə sındırmış və ya güllələmiş, belə bir vəhşilik törədərək qəbristanlıqları minalamışdır. Biz yavaş-yavaş bu təpiyə doğru irəliləyirik. Görürsünüz ki, qədimi qəbristanlıqdır. Onun məhz qədimi hissəsi minalanmışdır ki, heç kimin ağlına belə gəlməsin ki, burada mina ola bilər. Çəkilmiş bu təhlükəsizlik zolağı ilə irəliləyə doğru gedirik və burada gördüyünüz kimi qəbir daşının baş ucunda görürsünüz daha bir PMNE, Ermənistan istehsalı piyada əleyhinə mina bastırılmışdır. Digəri isə bu qəbirlərin tam ortasında yerləşdirilmişdir və bu insanların yaxınları qohumlarının qəbirlərini ziyarət edərkən, dua edərkən anidən partlayış baş verib, bədbəxt bir hadisə baş verə bilərdir. Amma Azərbaycan ordusunun istehkamçılarının ayıq sayıqlığı və diqqəti sayəsində belə bir ərazidə, heç kimin gözləmədiyi ərazidə gizli bir terror aktının şahidi oluruz. Bildiyiniz kimi bu minaların gövdəsi plastik materialdan hazırlanıb, qapaqları rezindəndir və onun üzərindəki xalqanı çıxartmaqla, dəmir xalqanı çıxartmaqla düşmən uzun bir
müddət minanı gizli saxlaya bilir və mina axtaran cihazlar bunları çox çətinliklə tapa bilir. Təxminən bir il öncə analoji minalanma Laçının Minkənd kənd qəbristanlığında aşkar olunmuşdu. Ordumuzun istehkam bölmələrinin peşəkarlığı nəticəsində ərazinin ağla sığmaz istiqamətlərində yerləşdirilən onlarla piyada əleyhinə mina çıxardılaraq və ya yerindəcə partladılaraq zərərsizləşdirilmişdi. Ermənistan ordusunda 12.600-dən çox hərbiçiyə cinayət işi başlanılıb. Ermənistanın İstintaq Komitəsi Silahlı Qüvvələrində xidmət aparan hərbiçilər barədə 1.600-ə yaxın cinayət işi açılıb. Bu barədə Ermənistanın İstintaq Komitəsinin rəhbəri Argishtik Yaramyan bildirib. Bu işlər çərçivəsində 883 nəfər, o cümlədən 78 zabit, onlardan 17-si yüksək rütbəlidir, 150-si müqaviləli hərbi qulluqçudur, 491 ehtiyatda olan hərbiçi, 36 çağırışçı, 128 mülki şəxs ittiham olunub. Cinayət işlərindən 152-si üzrə ibtidai istintaq tamamlanıb. Ümumilikdə isə 17.000-dən çox insan dindirilib. Rusiya qüvvələrinin Zaporojiyaya endirdiyi yeni zərbələrdə ondan çox insan həyatını itirib. Çoxlu sayda yaralının olduğu xəbər verilir. Onların arasında uşaqlar da var. Bu arada Kırımı Rusiya ilə birləşdirən Kerç körpüsündə partlayışdan sonra hərəkət bərpa olunub. Rusiya qüvvələri ötən gecə Zaporojiyaya onlarla raket zərbəsi endirib. Mərmilərdən biri çox mənzilli binaya düşüb. Nəticədə ondan çox insan həyatını itirib, 50-yə yaxın yaralı var. Ukrayna Silahlı Qüvvələrinin Cənub Komandanlığının məlumatında isə Rusiyanın 80-dən çox hərbiçisinin zərərsizləşdirildiyi, 3 sursat anbarının və idarəetmə məntəqəsinin məhv edildiyi bildirilir. Yeri gəlmişkən, Rusiya Müdafiə Nazirliyi Ukraynadakı xüsusi hərbi əməliyyatlar bölgəsindəki Birləşmiş Hərbi Komandanlığın komandirinin dəyişdirildiyini açıqlayıb. Bu vəzifəyə ordu generalı Sergey Suravikin təyin olunub. 55 yaşlı general buna qədər Rusiyanın Suriya, Çeçenistan və Tacikistandakı qoşunlarına komandanlıq edib. Bu arada Kırımı Rusiya ilə birləşdirən Kerç körpüsündə partlayışdan sonra hərəkət bərpa olunub. Bu barədə Rusiya Başnazirinin müavini Marat Husnillin məlumat verib. Sabah gün ərzində iki zolaqda hərəkətə başlayırıq. Baxış keçirdik və ikinci zolağın təmiri və bərpasının həcmini müəyyən etdik. Biz artıq inşaatçıları da yığmışıq. Ukrayna prezidenti Volodymyr Zelenski də növbəti video müraciətində Kırım barədə danışıb. Təəssüf ki, bugün Kırımda hava buludlu idi. Amma nə qədər buludlu olsa da, Ukraynalılar nə edəcəklərini bilirlər. Onlar bilirlər ki, gələcəyimiz günəşlidir. Bu, işğalçılarsız gələcəkdir. Bütün ərazimizdə, xüsusən də Kırımda. Zaporojiya Atom Elektrik Stansiyasına xaricdən elektrik enerjisi axını isə dayandırılıb. Buna səbəb stansiyanı xarici enerji mənbəyindən elektrik enerjisi ilə təmin edən xəttin hücumlar nəticəsində zədələnməsi olub. Şimali Koreya Yapon dənizi istiqamətində daha bir ballistik raket buraxılışını həyata keçirir. Buraxılan raket Yaponiyanın iqtisadi zonasından kənara düşdüyü bildirilir. Qeyd edək ki, bu Şimali Koreyanın son 2 həftədə 7-ci ballistik raket sınağıdır. Və sonda Almaniyanın paytaxtı Berlində ənənəvi işıq festivalı keçirilir. Festival çərçivəsində Berlində məşhur binaların fasadı 3D texnologiyası ilə işıqlandırılır. Şəhərin rəmzləri sayılan televiziya qülləsi, Brandenburg darvazası kimi tikililər xüsusi gözəlliyə yerli sakinlərin və turistlərin diqqətini cəlb edir. 18 ildir payız aylarında keçirilən bu festival oktyabrın 16-sına kimi davam edəcək. Belə hörmətli tamaşaçılar, bu saatdan sizə çatdıracağımız xəbərlər bunlar idi. TV xəbərin növbəti buraxılışı saat 15:00-da olacaq. Hələlik.